Deməli, alça əzməsi hazırlayırıq. Sizonudur ya, o şeydə deyil, sizonudur, sizonu. Baxırıq çöpü zadı olmasın, təmiz. Özü də göyçədən. Yəni, o alçanı biz çırpıb yerlədəndə, onu yəni partlasın, nanə ilə, duzla, yəni qarışsın, qəşəng olsun. İndi nə edirik? Bir dənə bunun tayınından da ağzına çeviririk, duz. Duzu görmürəm. Eybi yox. Azca. Eybi yox. Sonra əzəcəyəm. Əzizə deyəndə, yəni bizdə bu tipdə eləyirik. Onu əzib eləyirlər. Deyən görüm bunu buna belə bərk tutursan qabı, belə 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 çırpırsan. Yəni bu ilə olmayacaq, eyni qabda olmalıdır. Bundan bir də olsa bir bura qoyub. Hə. İndi baxaq görək hara qoyduq o qabı. Ejderha qaçdı.